Salam, hər vaxtınız xeyir. Siz Azərbaycanın ilk müstəqil internet televiziyası olan Kanal 13 müdürlüyündə aktual proqramlara baxırsınız. Sizinlə mən, Aynürə İmranovayam. Bugün studiyamızın qonağı Azərbaycan Demokrat Partiyasının sədri, Qarabağ blokunun həmtəsisi Sərdar Cəlaloğludur. Hoş gəlmişsiniz. Bugün biz Azərbaycandakı son ictimai-siyasi vəziyyət, alternativ müxalifət mərkəzinin yaradılması və s. bir çox mitinglər, bir çox məsələlərə toxunacaq. Azərbaycanda ictimai-siyasi vəziyyətə bir müxalif olaraq qiymət vermək olar, bir də neytral bir güc kimi. Son 20 ildə SSR-nin dağılmasına gətirib çıxan durğunluq dövrünü yaşayırıq. Azərbaycanda heç bir siyasi inkişaf baş verməyibdi. Demək olar ki, Nazirlər Kabinetinin 1-2% dəyişilibdi. 4 dəfə parlament seçkiləri keçirilməsindən başlayaraq parlamentin yalnız 5-10% rotasiya olunurdu, o da müxalifətin hesabına. Bugün küçələrin abadlaşdırılması, binaların fasadının düzəldilməsi, neftdən gələn pulların hesabına ölkədə bir iqtisadi inkişaf kimi ölkəyə təqdim olunur. Bu yanlış bir təqdimatdır. Eyni zamanda cəmiyyətin geriləməsinin səbəblərindən biri kimi biz ölkədə kriminallaşmanın artmasını nəzərdə tuta bilərik ki, kriminallaşması bir davasıda sosial, siyasi, iqtisadi vəziyyətlə bağlı. Heç bir yeni istehsal məsələsi yoxdur. Konserv olan qadağın edildiyi bir vaxtda Azərbaycan əhalisi bunların ümidinə qalır. Azərbaycan xalqının nə iqtisadi təhlükəsizliyi, nə hüquqi təhlükəsizliyi, nə siyasi təhlükəsizliyi, nə də ərzaq təhlükəsizliyi təmin olunmur. Bugün ölkədə dəyişimlərə başlamaq üçün hardan başlamaq lazımdır? Doğrudan islahat istəyiriksə, Azərbaycanda siyasi inkişaf istəyiriksə, mütləq yeni parlament seçkiləri keçirilməlidir. Parlament necə ki, xalqdan təşkil olunmuyub, heç vaxt bu parlament islahatlar həyata keçirə bilməz. Hakimiyyətin pozucu bir təsiri var. Hakimiyyətin pozucu təsirini aradan qaldırmaq üçün hakimiyyətin məhdudlaşdırılması mexanizmləri işləməlidir. Azərbaycan mətbuatında çox təhlükəli cinayətlər haqqında məlumat yazılır. Hələ bu günə qədər biz Respublika Prokurorluğunun bu qəzet materiallarının biri ilə bağlı cinayət işi qaldırdığını şahid olmamışdır. Cinayət prosesi məcəlləsinin tələblərinə görə kütləvi informasiya vasitələrində yayılan fakt artıq cinayət işinin başlanması üçün əsasdır. Bu sadəcə olaraq ölkədə baş verən neqativ hallara prokurorluğun məhkəmə orqanlarının laqeydliyidir. Hətta Azərbaycan iqtidarının özü müxalifəti ilə rəsmi siyasi güc səviyyəsində mübarizə aparmır. İqtidarla müxalifət siyasi müstəvidə əksiklik təşkil edən iki tərəfdir. Əgər tərəfin biri inkişaf edirsə, o birisi də inkişaf eləməlidir. Yəni, Azərbaycanda əgər güclü iqtidar varsa, güclü müxalifət olmalıdır. Hakimiyyət müxalifəti mümkün qədər zəiflədir. Müxalifət nə qədər zəifləyirsə, iqtidar özü də bir o qədər zəiflədir. Yəni, bir çox adamlar bu incəliyi başa düşmür ki, iqtidarla müxalifət bir medalın iki üzüdür. Sən bu medalın bir üzünü nə qədər söyürsənsə, bil ki, o birisi üzü də ona uyğundur. Əgər bu iqtidar 20 ildir eyni kadrlarla, eyni siyasətlə, eyni düşüncə ilə, eyni əxlaqla idarə edirsə, müxalifət də 20 il bundan qabaq ki, müxalifət olmalıdır. İndiyə qədər Azərbaycan qəzetinin verdiyi məlumata görə, bizim partiyadan şəxsən 10 minlərdən adam partiyanı tərk edib. Eləcə də müsavatdan 100 minlərdən adam. Belə çıxır ki, bizim partiyalarımızda 1 milyon, 2 milyon adam olub və bu Azərbaycan qəzetinin yazdığı kimi 10 ildir bizim partiyada insanlar çıxır, amma bizim partiyalar əvvəlki vəziyyətini saxlayırlar. Bizdə o dərəcədə hakimiyyət qeyri-siyasiləşib ki, hətta məsələn yol çəkməyi, asfalt çəkməyi, binaların üzünü məsələn təzələməyi bu prezidentin və yaxud da siyasi hakimiyyətin işi kimi təqdim olunur. Azərbaycan Konstitusiyasında aydın şəkildə prezidentin səlahiyyətləri yazılıb. Orada bir yerdə yoxdur ki, prezident asfalt yol çəkilməsinə, körpü tikilməsinə, binaların üzünün abritçok olunmasına tutaq ki, bu və ya başqa şeylər aidiyyəti var. Bugün Azərbaycan iqtidarında siyasi iş yoxdur. Yel dəyərmanı ilə o Don Quixot kimi mübarizə aparılır. Çünki Yeni Azərbaycan Partiyası yel dəyərmanıdır. Onun siyasi iradəsi yox. Hakimiyyətdə, hakimiyyətin idarə olunmasında məsuliyyəti yox. Seçkilər yolundan hakimiyyətə gəlməyib. Onu biz kimlə mübarizə aparırıq? İslahat deyirsiniz keçirilməlidir. Bəs nəyə görə sizlər müxalifətlə islahata gedib birləşmirsiniz? Birlik hər şeydən əvvəl konsensus prinsipi ilə mümkündür. Yəni insanlar bir-birinə güzəştə getməyə başlayanda birlik yaranır. O yerdə həqiqi birlik yarana bilər ki, birliyin bütün tərəfləri eyni bir təhlükəyə məruz qalsın. Əgər müxalifətin bir hissəsi barışmayandırsa, o təhsilənən rəqibi ilə yox, elə yanındakı müttəfiq partiyalarında barışmır. Müxalifət radikallaşdıqca birləşmə ehtimalı azalır. O yerdəki demokratik prinsip yoxdur,
Orada böyle bir birlikler alınabilmez. Sizce Azerbaycan'da inqilab olması realdır mı? Tabii ki, eğer sosyal problemler tədricən həll olmursa, onların ikinci bir həlli variantı var, o da sıçrayışlı həll. Yani bu durğunluq uzun müddət qala bilməz. Cəmiyyətin inkişaf qanunları uyğunluqları var. Siz onu inkişafdan saxladıqca, onun içində akkumulyasiya olunur, gərginlik, sosyal enerji yığılır və o partlayış verir. Buna biz deyirik inqilab. Azərbaycanda təbii ki durğunluq var. Azərbaycanda əgər islahatlar başlamasa, mənim hesablamalarıma görə ən geci 1-2 il ərzində yaxın şərtdəki inqilab mütləq Azərbaycanda olacaq. İslahat deyirsiniz nə deməkdir? İslahat o demək ki, konstitusiya müddəalar dəyişilməlidir, hakimiyyət bölgüsünə yenidən baxılmalıdır. Tək partiyalı siyasi sistemdə heç vaxt islahat ola bilməz. Bir ölkədə ki iqtisadi monopoliya var, o ölkədə necə siyasi monopoliya olmaya bilməz? İctimai palata ideyası səhv həyata keçirilir. İctimai palata yaxşı başladı, pis irəliləməyə başlayıb. Yani, İctimai palatanın başlayanda başladı, müəyyən komissiyalar yaradıldı, müəyyən bir qanunverici təşəbbüsləri qısa müddətdən sonra İctimai palata oldu, döndü, oldu, mitinq keçirən bir təşkilat. İdeyanın özü yaxşı ola bilər, amma siz onu düzgün həyata keçirməsiniz, o ideya təhlükəli ola bilər. Da. Biz Avropa Şurasına daxil olandan sonra Azərbaycanda insan hüquq vəziyyəti ağırlaşdı. Biz Avropa Birliyinin əməkdaşlıq edəndən sonra Azərbaycanda daxili vəziyyət gərginləşdi. Bakı Ceyhan neft kəməri istifadəyə veriləndən sonra Azərbaycanda iqtisadi vəziyyət ağırlaşdı. Bu addımlar düzgün atılmadı. Azərbaycan iqtidarı indiyə qədər yalan palanla xalqı aldatmaqla idarə gətirib bura çıxardı. Artıq yalan palanla kəs inanmır. Azərbaycan iqtidarı təcili tədbirlər görməsə bu yumurta islahatları ilə qısa müddətdə Azərbaycanda inqilab olacaq. Azərbaycanda inqilabın əsası var. Yəni inqilabı potensial insanlar da var. İnqilabı əhvaruhiyyə yoxdur. Amma xalq artıq inqilaba istiqamətlənib. Bugün polisdən qorxub mitingə gəlməyən adamlar inqilabda inqilabın qabağında tankların üstünə gedəcəklər və ölümə gedəcəklər. İnqilab həm də dağıdıcı qüvvə kimi görülür. Azərbaycana lazımdırmı bugün inqilab? Biz inqilab arzulamırıq. Əksinə biz inqilabdan qorxuruq. Söhbət bu inqilabdan qaçmaq üçün təcili siyasi islahatların başlanmasına söhbət gedir. Azərbaycan iqtidarı nə edir? Dediyim gibi yumurtanın qiymətini yenidə demək islahatı hərəkət edir. Heç kəs bunun fərqində deyil ki, cinayət və intiharların artması nə ilə bağlıdır? Bu inqilabın siqnallarıdır. Azərbaycanda əksinə daha təhlükəli olacaq, çünki bizdə həm də işğal variantı var, Rusiyanın intervensiya təhlükəsi var, İranın müdaxilə təhlükəsi var. Proseslərin uyğun şəkildə getməsi üçün, qənaətbəxş olması üçün müxalifətin hansı addımları olacaq? Hökumətə islahatların hətta istiqamətində hardan başlamaq lazım, onları da deyirik. Və eyni zamanda, məsələn, İctimai Palata mitinqlə keçirməklə hətta islahatlara belə deyək də təzyiq deyir ki, bu islahatlar həyata keçsin. Biz sadəcə o islahatların düzgün ardıcılığın müəyyən edilməsini təmin edə bilərik. O islahatların effektli həyata keçməsini təmin edə bilərik və o islahatların həyata keçməsində iştirak edə bilərik. Yəni xatırladım ki, siz Azərbaycanın ilk müstəqil internet televiziyası olan Kanal 13-ün efirində aktual proqram baxırsınız, qonağımız Azərbaycan Demokrat Partiyasının sədri, Qarabağ blokunun həmtəşkilatçısı Sərdar Cəlaloğlu idi. Həftənin çərşənbə axşamı saat 17:00-da aktual proqramına baxmağı unutmayın. Diqqətinizə görə təşəkkürlər. Sağ olun.